Bakı təbəqəşurun yarımadasında martın 30-unda səhər cənub-qərb küləyinin qısa müddətli ara bir saatda 15-20 metr, 30-u axşamdan 31-i səhərədək şimal-qərb küləyinin saatda 15-18 metr, ara bir 20-23 metrə qədər güclənəcəyi gözlənilir. Bu barədə NÜÇ 365 AZƏ Milli Hidrometeorologiya Xidmətinə məlumat verilib, bildirilib ki, martın 30-u axşamdan 31-i səhərədək fasilələrlə yağıntılı olacağı, yarımadanın bəzi yerlərində qısa müddətli intensivləşəcəyi malı var. Azərbaycanın rayonlarında martın 30-unda gündüz şimal və qərb rayonlarından başlayaraq 31-i səhərədək bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq rayonlarda qar yağacağı gözlənir. Ayır-ayır yerlərdə Qarabağ və Şərqi Zəngəzur, Balakən şəhəri, Mərkəzi Aran, Dağlıq Şirvan, Quba, Qusar, Lənkəran-Astara zonalarında yağıntıların leysən xarakterli, intensiv olacağı, şimşək çaqacağı, dolu düşəcəyi ehtimalı var.